Lənkəran Dövlət Dram Teatrında İranlı rejissorun quruluş verdiyi tamaşanın premyerası olub. İran yazıçısı Bəhram Beyzayinin İlan Sultan əsəri əsasında hazırlanan tamaşa bundan sonra beynəlxalq festivalda oynanılacaq. Əsər iki gəncin saf məhəbbətindən bütün maniyələri aşaraq vüsala yetişməsindən bəhs edir. Bu klassik süjet xətti ilə tamaşaçını düşündürmək üçün rejissor Xeyrullah Təğyanipur bütün bacarığını ortaya qoyub. Deyir ki, indiyə dək bir neçə ölkənin aktyorları ilə çalışıb. Azərbaycan aktyorları ilə işləmək isə onun üçün ürək açan olub. Məşqlərdə gördüm ki, bura həm gənc aktorlar, gənc aktrislər çox istedadlıdırlar və şayad da siz inanmayansınız ki, mən bir ayda bu məşqə yığdım. Bəlkə şayad, məsələn, başqa yerlərdə əgər mən istəyirdim bu məşq elərdim, bir aydan çoxa çəkərdi. Amma bir aydan az bu məşq bitdi və tamaşa hazırlaşdı. Yeni səhnə əsəri Lənkəranlı tamaşaçılarda maraq oyada bilib. Tamaşa doğrudan da çox xoşuma gəldi. Və həm süjet xətti, həm kulminasiya nöqtəsi, ümumiyyətlə, rejissorun işi çox təqdirə layiq haldı. İnsan şüurun formalaşmasında belə tamaşaların rolu böyükdür. Həqiqətən belə bir tamaşaların keçirilməsi, ümumiyyətlə, xalqın, insanların düşüncəsində, şüurunda bir yenilik yaradır və bu satirik tamaşa da həqiqətən də çox belə təqdirə layiq idi, çox gözəl təşkil olunmuşdu. Tamaşa çox gözəl təsir bağışladı. Çoxdan ki, teatr tamaşalarına baxıb gəlmirdim, ancaq bugünkü tamaşa mənə çox böyük təsir bağışladı. Onun rejissoruna, oradakı aktyorlara, ümumiyyətlə, teatrın təşkilində əmək olanlara böyük təşəkkürümü bildiririm. Lənkəran Dövlət Dram Teatrının kollektivi gələn ilin yanvarında İranda keçiriləcək beynəlxalq festivalda iştirak edəcək. Teatr İlan Sultan tamaşasını paytaxtla yanaşı azərbaycanlıların kompakt yaşadığı şəhərlərdə də təqdim edəcək. 25 gündən sonra bizim festival, Fəc Festivalı Tehranda və başqa vilayətlər başlanacaq və Allah deyən olsa biz 3 vilayətdə tamaşa gedəcəyik. Təbrizdir, Məşəddir, Ərdəbildir, şayəddə Astarada və şayəddə Qorqanda, oradakı bilirsiniz, onlarda da Azəri Zabandıdır. Qeyd edək ki, tamaşada əsas rolları Respublikanın əməkdar artisti Sücəddin Mirzəyev, aktyorlardan Sayad Əliyev, Aynur Əhmədova, Qızıl Gülbuliyeva, Miraslan Ağayev, Əlibala Əskərov, Emin Fərzulayev, Tərlan Abdullayev, Nizami Qurbanov, Gülər Kərimova, Şəbnəm Hüseynova, Emil Rızayev və digərlər oynayırlar. Vurğun Məmmədov, Tural Babazadə, Nərmin Kərimli, ZTV, Lənkəran.